Nərmin Quliyevanın cinayətində günahlandırılan İlkin Süleymanovun Bakı Apellyasiya Məhkəməsində məhkəmə prosesi keçirilib. İlkin Süleymanov onun 13 ay müddət ərzində həbsdə saxlanılmasının qanunsuz olduğunu, bu cinayəti törətmədiyini və İlkin ifadəni öz iradəsi altında vermədiyini bildirib. Vəkili isə öz növbəsində bu cür ağır cinayətlərdə bir qayda olaraq şəxsi 13 aydan artıq bir müddətdə həbsxanada saxlamağın qanuna zidd olduğunu və bu müddət ərzində ya ittiham aktı tərtib olunaraq işin məhkəməyə göndərilməsi ya da təqsirləndirilən şəxsin həbsdən azad olunması lazım olduğunu qeyd edir. Daha ətraflı video reportajda. Nəinki bu təqdimat, ümumiyyətlə özü də bildirdi ki, mənim həbsim ümumiyyətlə tamamilə qanunsuzdur. İlkin olaraq birinci dəfə həbs qəti imkan tədbiri seçilməsi barədə qərar özü qanunsuz olub. Çünki mənim bu cinayət hadisəsi ilə heç bir əlaqəm yoxdur. Təbii ki, ilkin əgər o həbs qərarı qanunsuzdursa, uzatmalar da təbii ki, qanunsuzdur. Bundan başqa 13 ayda artıq bu həbsxanada yatır. Bu cür cinayətlərdə, bu xüsusilə ağır cinayətlər hesab olunur. Bu cür cinayətlərdə bir qayda olaraq şəxsi 13 aydan artıq müddətə həbsxanada saxlamaq olmaz. Bu müddət ərzində ya ittiham aktı tərtib olunub iş məhkəməyə göndərilməlidir, ya da ki, həbsdən azad edilməlidir. İndi bunlar nə onu eləyirlər, nə bunu aydın məsələdir. Çünki özləri də çox gözəl bilirlər ki, əslində ilkinə qarşı irəli sürülən bu ittiham əsaslı ittiham deyil. Əllərində heç bir sübutu yoxdur. Hələ keçmiş deməli, baş prokuror Zakir Qaralovun vaxtında açılıb bu cinayət işi, keçən ilin yanvar ayında. O vaxt prokurorluq bəyan eləmişdi ki, biz cinayətkarı tapmışıq, özü də etiraf eləyib. Və sonradan İlkin Süleymanov məhkəmə prosesində bildirdi ki, ümumiyyətlə bu cinayət hadisəsi ilə onun heç bir əlaqəsi yoxdur. Onun etiraf edici ifadəsi iradəsinə zidd olan bir ifadədir. O öz deməli könüllü verdiyi ifadə deyil, məcburiyyət qarşısında, yəni zorla alınan bir ifadədir. Və istintaqın əlində həmin ifadədə, etiraf edici ifadədə göstərilən məlumatları təsdiq edən heç bir başqa mötəbər sübut mövcud deyildi. Əslində əgər əlavə sübutları var idisə, tutaq ki, ilkin əvvəl etiraf etmişdi, sonra inkar eləyirdisə, digər sübutlar ona imkan verirdi ki, istintaqa bu cinayətin ilkin tərəfindən törədildiyini isbat eləsin və işi göndərsin məhkəməyə. Əslində bu cür bəyanat verilmişdirsə, hesab edirdilərsə ki, kifayət qədər ilkin sübutlar toplanıb. İlkin o 4 aylıq istintaq müddəti yetərli idi ki, bu işi yekunlaşdırıb işi məhkəməyə göndərsinlər. İşin bu qədər uzanması özü də özlüyündə onu təsdiq edir ki, doğrudan da istintaqın əlində məhkəməyə çıxarıla biləcək heç bir sübut mövcud deyil. İndi problem ondadır ki, tutaq ki, əvvəlki dövrdə, Zakir Qaralovun dövründə biz güman eləyirdik ki, cinayət işini bunlar açıblar, bunlar buraxsalar, sonra çoxlu suallar yaranacaq ki, siz bunu qanunsuz tutmusunuz, əgər bu cinayəti törətməmişdirsə, nəyə görə etiraf edici ifadə verirdi, cinayəti törətməyən şəxs necə ola bilər ki, etiraf edici ifadə versin? Deməli, burada zor var, deməli, burada işgəncə var, məcburiyyət var. Cinayəti törədən şəxs bizim təcrübədə görürük. Özünün törətdiyi cinayəti heç etiraf eləmir. Törətməyən şəxs nəyə görə etiraf eləsin? Ona görə ehtiyatlanırdılar ki, buna görə ilkinin qanunsuz həbsdə saxlanmasının kimsə məsuliyyətini daşımalıdır, ilkinə işgəncə verilməsinin kimsə məsuliyyətini daşımalıdır. Buna görə də onu açıb buraxmağa da cəsarət eləmirdilər. Amma sonradan bilirsiniz ki, prokurorluğun rəhbərliyi, baş prokurorluqda rəhbərlik dəyişdi. Kamran Əliyev gəldi baş prokuror, sonra onun birinci müavini İlkin Məmmədov, ondan əvvəl Rüstəm Üsubov idi, istintaqa prosesi rəhbərliyi həyata keçirən şəxs də o idi. Biz düşündük ki, yeni prokurorluq bu cinayət işinə obyektiv, düzgün hüquqi qiymət verilməsini təmin edəcək. Ən azından ona görə ki, hər hansı bir nöqsan olubsa da bu keçmiş rəhbərliyin vaxtında olub, yəni ki, yeni rəhbərliyə bunun aidiyyəti yoxdur, yəni biz belə düşünürdük. Sonradan biz sonrakı proseslərdə gördük ki, yox, biz yanılmışıq, bizim ümidlərimiz doğrulmadı. Yeni baş prokurorluğun vaxtında da bir neçə dəfə həbs müddətinin uzadılması ilə bağlı təqdimat verildi. Bir dəfə 4 ay uzadı, 4 ay köhnə baş prokurorun vaxtında uzadılmışdı. Sonrakı 5 ay bir uzadıldı, sonra 1 ay 13 gün bir uzadıldı. Artıq 13 ay tamam olub. Bu sonuncu təqdimat, bilirsiniz ki, baş prokurorun özü tərəfindən verilən təqdimatdır. İndiyə qədər təqdimatlar verilirdi birinci müavinin, İlkin Məmmədovun imzası ilə. Bu müstəsna bir hal olduğuna görə, yəni 13 aydan artıq bir müddətdə həbsin uzadılması zərurətinə bağlı olduğuna görə, bunu yalnız baş prokuror verə bilər. Biz düşündük ki, heç olmasa baş prokuror bu təqdimata imza atanda çağıracaq bu istintaq qrupuna rəhbər edən şəxsi, dəvət edəcək özünün birinci müavinini, hansı ki, bu istintaqa prosesal rəhbərliyi həyata keçirir və bunlara soruşacaq ki, bu deyin, məruzə edin mənə görək, nəyə görə bu 13 ay müddətində siz bu işi yekunlaşdıra bilməmsiniz.
Subut edə bilməmisiniz. Əgər subut etmişsinizsə, bu nəyə görə indiyə qədər bunu məhkəməyə göndərməmisiniz? İndiyə qədər bu adamı həbsxanada saxlamısınız. Və 13 ay müddətində siz heç bir subut əldə edə bilməmisinizsə, növbəti bu 4 ayda nəyin axtarışındasınız? Mən nəyə görə bu təqdimatı verməliyim, imzalamalıyam? Biz düşünürdük ki, baş prokuror bunu soruşacaq və bu təqdimatı imzalamaqdan imtina edəcək. Çox təəssüflər olsun ki, bizim bu ümidimiz əslində puça çıxdı. Baş prokuror da elə təqdimatla Nəsimi rayon məhkəməsinə müraciət elədi ki, 4 ay bizə əlavə vaxt lazımdır. Amma bu vaxt nə üçün lazımdır onlara? Hansı istintaq hərəkətləri aparılmalıdır? O istintaq hərəkətləri indiyə qədər bu 13 ayda nə üçün aparılmayıb? Bunlara aydınlıq gətirilmir. Nəsimi rayon məhkəməsi əslində o təqdimatı təmin etməməli idi. Təəssüflər olsun ki, təmin elədi və biz həmin qərardan apellyasiya şikayəti vermişdik. Bu gün məhz həmin verdiyimiz o şikayətə baxılırdı. Apellyasiya məhkəməsi də o şikayəti təmin etmədi, Nəsiminin qərarını qüvvədə saxladı. Əslində biz burada belə bir qeyri-adi bir şey gözləmirdik. Əslində məhkəmədən elə bir qəhrəmanlıq da gözləmirdik. Əslində hamıya bəllidir. Bu nə cinayətdir? İlkin Süleymanovun bu cinayət hadisəsinə hər hansı bir əlaqəsi varmı, yoxmu? Bu istintaqçılara da bəllidir. Bütün ictimaiyyətə də bəllidir. Kütləvi informasiya vasitələrinə xüsusilə siz çox maraqlanırsınız, məlumatlısınız. Sizlərə də bəllidir ki, bu cinayət hadisəsi ilə İlkin Süleymanovun heç bir əlaqəsi yoxdur. Evimizdən qanlı əyislər tapılıb, o əyislər Nərminə aid olub. Bu yalan məlumatlar. Həmçinin güya ki, nə bilim mən İlkin qızı sağ ikən videoya çəkib. Bu kimi yalan məlumatları ilk başlardan uzun müddət daim olaraq həm kənd cəmiyyətinə, çünki kənd cəmiyyəti heç bir inanmırdı ki, bu mümkün belə bir şey İlkin tərəfindən olsun. Ondan sonra bu məsələləri yüksək rütbəli vəzifəli şəxslər bu məlumatları rayon prokurorluğu, rayon polis rəisi və Bakı prokurorluğunda yüksək vəzifəsi olan şəxslər bunu həm insanlar arasında təbliğat eləyirdilər, həm də ki dövlət xadimləri arasında, məsəl üçün, Qayraq xanımla biz görüşmüşdük, o da bizə bu şeyləri deyib ki, mənə də bu şeyləri deyiblər ki, sizin evdən güya qanlı əyislər tapılıb sizin. Biz deyib, kənd cəmiyyəti inanmır ki, ilkin bu cinayət eləyib və ona əks təbliğat eləməyə çalışırlar kənd cəmiyyətinə. Bu heç bu halların hamısını söylədik. O dedi, mənə də boş bunları deyiblər. Ki, dedik, bu yalan məlumatdır. İstintaqın hər halda sizin müəyyən səlahiyyətiniz var. Baxa bilərsiniz. İstintaqın içində heç bir belə məlumat yoxdur. Bunların hamısı uydurma və insanların belə deyim, təfəkkürünü dəyişmək üçün olunan bir məqsədli, planlı şəkildə atılan addımlar idi. Bu da bir saxtakarlıq idi. Baxın, bugün biz həmişə deyirik də, biz Allahdan və yerdəki vasitəçilərdən haqqın ədalətinin üzrə çıxmasını istəyirik. İnşallah, inanıram ki, da Uca Allah bunu yerdəkilər istəməsə də Uca Allahın vasitəsindən bu gec-tez üzrə çıxacaq. Çünki cinayətin artıq baş verməsi, necə baş verib, kimlər iştirakçı, bunu çox adam bilir, çox adam bilir və bunu gizlətmək də mümkün deyil. Çox adam bilir, yəqin ki, qısa müddət ərzində inşallah bunun hamısı üzə çıxacaq. 47 gün, bəhlə öncə qeyd elədim, 47 gün qızı saxlayır, amma gətirir, öz evinin qarşısına atır və yandırır. Və yanan vaxtı da necə olur ki, sakit bir havada insan yanır, onun heç bir qoxusu, iyisi olmur. Yəni, bu mümkündür mü? Bu məsələni qoyaq qarağa. Digər tərəfdən. Ona belə deyim də, deyirlər ki, İlkin çox ağıllıdır, çox təfəkkürlüdür, 47 gün saxlayıb, heç kim bilməyib və bu cinayəti 47 gün müddətində sakit və çox belə qabiliyyətli şəkildə eləyib. Əgər doğrudan da üzr istəyirəm, belə bir halı var idisə, İlkin bu qədər qabiliyyətli idisə, bu qədər cinayəti gizlətmək məharətinə malik idisə, gətirib öz evinin qabağını yandırırdı. Bu təfəkkürə sığan bir şeydir. Yəni 47 gün bunu gizlətmək qabiliyyəti olsun, 47 gün bunu hamdan saxlasın və 47 gündən sonra bu hər yerdə özdə ki, eyni küçədə qalır. Arada 17 dənə ev var. Bu mümkün olmasın. İlkin bunu məharətlə həyata keçirmiş olsun dırnaq arası belə deyil. Amma gətirib düz evinin qabağında 30 metr bunu yandırsın. Bizə də məlumdur ki, bu günə qədər bəzi polis əməkdaşları və hüquq mühafizə orqanlarında çalışan bəzi əməkdaşlar öz səlahiyyətlərindən sui-istifadə eləyərək saxta sübutlar əldə eləməyə çalışmışlar. Bu haqda bizdə məlumatlar var. Məsələn, bir dənə nümunə çəkək. Bəxtləri qeyd olundu. Mərhum Nərimin valideynləri də Muradın nə səbəbdən işdən çıxması haqqında danışırlar. O səbəblərdən biri də o idi ki, Murad özü gecə saatlarında polis rəisi, Tovuz rayon polis rəisi Murad Süleymanov. Murad Süleymanov gecə saatlarında polis rəisi, Tovuz rayon polis rəisi başda olmaqla bir neçə şəxsin gecə saatlarında qanunsuz şəkildə İlkin evlərinə xəbər, ev rəisinin xəbəri olmadan, məhkəmənin qərarı olmadan
evə girib orada hansısa bir əməliyyat aparıblar. Əməliyyat deyəndə naməlum hərəkət deyək biz, amma əksinə hər kəsə məlumdur ki, orada qanuni bir hərəkətdən söhbət gedə bilməz. Çünki qanuni bir hərəkət olsaydı, məhkəmə qərarı olardı, bu qanuni yolla olardı. Biz düşünürük ki, bu əməliyyat hansısa saxta sübutların toplanmasına yönəlmiş bir hərəkət ola bilərdi və biz bunu bu cür qiymətləndiririk. Və o bilmirik nə səbəbəsə bunu ictimailəşdirdi, yoxsa nə səbəbəsə Allah nəsə bir möcüzə yaratdı. Onlar bu saxtakarlığı eləyə bilmədilər. Və digər hallarda var, məsələn, sırğa məsələsi var ki, mərhum Nərmin qızımız itkin düşəndə onun qulağında sırğa olmuşdu. Kənd cəmiyyəti də, bəzi adamlarda məlumat yayıldı ki, o sırğanın eynisi ilə tapılıb, gətirib bizim həyətə atma planları var. Bu haqda dövlət orqanlarına məlumat verdik dəfələrlə. Yəni, bunlar çalışmışlar ki, saxta sübutlar toplasınlar. Amma Allahın möcüzəsi nəticəsində bunlar alınmayıb. Bugünə kimi də sübut yoxdur. Amma bu demək deyil ki, bunlar gələcəkdə saxta sübut toplamaq bir niyyətləri olmayacaq. Biz də bilirik ki, bugünə kimi çox ciddi qanun pozuntuları eləyən bir şəxslərdən, hansı ki, bəzi şəxslər var ki, onlar bunu etmişlər, onlardan biz qanuni bir hərəkət gözləmirik. Onlar çalışacaqlar ki, əlbəttə ki, hansısa yoluna bir saxta sübut tapa bilsinlər. Nəsə, bu saat mən şəxsən öz şəxsi fikrim, düşüncəmdir bu mənim. Mən 4 ay uzadılması məsələsini də bu cür qiymətləndirirəm ki, bunlar hansı cəhətdən bunlar bir sübut tapıb ortaya qoya bilməsi haqqında düşünürlər ki, yenə deyirəm, bu real sübut ola bilməz, saxta sübutdan söhbət gedir. Bu mənim öz şəxsi fikrimdir.